Avropa İnsan Hüquqları Məhkəməsinin Rüstəm Musubovun təsdiq etdiyi icmalar barədə çıxaran hökmləri ləğv etməsi hakimlərdən başqa birbaşa həm də Rüstəm Musubovun məsuliyyətini ordhaya qoyur. Bunu günün səsi TV-yə açıqlamasında tanınmış hüquqşünas Aslan İsmayilov bir qrup müxalifətçi Gəncin Ali Məhkəmədə bəraət alması barədə xəbəri şərh edərkən deyib. Sitat: Amma mən hesab edirəm ki, bu dediyiniz məsuliyyətlər Rüstəm Musubovun haqqında söylənilən ən yüngül və cüzi fikirlərdir. Rüstəm Musubovun daha ağır cinayətləri var və mən onların bir qismini sizə deyirəm. Bu gün çoxları yaddan çıxarıb, amma vicdanı olan insanlar yadından çıxarmamalıdır. Heç bir kimsəsi olmayan Rəna Nəsibovun Öldürülməsi birbaşa Rüstəm Musubovun məsuliyyətidir. Həmin işi həm də ona görə yaxşı bilirəm ki, mən o hadisənin hardasa da iştirakçısı olmamışam. Müstəntiq şair Salmanov mənə bu barədə danışmışdı. Rüstəm Usubov, Zakir Qaralov onu cavan yaşında işdən qovdular. Bir gün o gəldi mənim yanıma çox həyəcanlı şəkildə bildirdi ki, bir cavan xanım ona sensasiyon məlumatlar verib. Həmin xanım ona bildirib ki, bir nəfər çeçənlə yaşayır və o çeçən Rövşən Əliyevi necə öldürdüklərini ona danışıp Şaiqı mən peşəkar müstəntiq kimi tanıyırdım. Mən onu dinlədim. Şaiq birinci özü mənə dedi ki, qadının danışdığı sual-cavabla təhlil edib və bu işi araşdırmalıdır. Mən o zaman Şaiqa dedim ki, Rüstəm Usubov polisə nəzarət idarəsinin rəisidir. Get yanına özün danış. Şaig qərananı tapdı və apardı həmin o Rüstəm Yusubovun yanına. Onu Rüstəm Yusubov dindirdi. Həmin o xan bütün hər şeyi izah etdi. Şaig o xanımı ora aparanda Rüstəm Yusubova da dedi ki, qızın heç kimi yoxdur. Bu çox təhlükəli məsələdir. Bu qızı qorumaq lazımdır. Rüstəm Yusubov dedi ki, biz onun təhlükəsizliyini təmin edəcəyik. Həmin o ifadəni Rüstəm Yusubova verəndən bir neçə gün sonra həmin o Rayana Nəsibova iş otağında quya ağır dərəcəli narkotik dozadan vəfat etdi. O dövrdə Ramiz Rəzayev baş prokurorun birinci müavini idi. Bu iş örtbasdır edildi. MT-nin işi barədə məhkəmələri də xatırladan Aslan İsmayilov deyir ki, Eldaro Mahmudovun dəstəsinin bütün cinayətlərində baş prokurorluğun o zaman ki rəhbərliyi də məsuliyyət daşıyır. Elə sizin saytınızın baş redaktoru Pərviz Həşimlənin həbsini xatırladıram. O zaman Pərviz bəyin həbsinə təqdimatı Rüstəm Musubov vermişdi və istintaqın yekununda da ittiham aktını təsdiq etdi. Sonradan bəlli oldu ki, MTN eyni silahlarla həm Pərviz Həşimlini, həm də başqa adamları şərhleyib. Pərviz Həşimli həbs olunan gün onun ofisinə getdim və oradan da açıqlama verdim ki, Pərviz peşəkar jurnalistdir və bu ittihamlarda nəzərdə tutulan cinayətləri törədəcək adam deyil. Mən hesab edirəm ki, bu gün Mövlon Şixaliyevlə birlikdə həbsdə olmalı adamlardan biri də Məsrüstə Musubovdur. Bu gün MTN-nin işi ilə bağlı alı məhkəmələrdə üzə çıxan faktlar var. Orada sübutlar ortaya çıxır ki, həbs olunan adamlardan ƏM-dən rəhbərliyi nə qədər vəsaitlər alıb. Hesab edirəm ki, bu pulların alınmasından sonra Rüstəm Müsubova da pay çatıp bu adamın cinayət məsuliyyətinə gəlb olunması üçün kifayət qədər sübutlar var. Sitatın sonu.